Nədir? Aparıblar o saran var da çöldə. Balalar zadları var. Bir hissəsi burada. İntihası bəzi şeylər var biz o heyvanın o məsələn bunlarda keçimi deyil də biz onun saxlanmasına şərait yaradan bir yaxşı nəbəsi olsa var ancaq o səviyyədə. But he needs the to create the Görsə bunlar hamısı heyvan.